Ötən gün axşamüstü saat 4 radələrində 1986-cı il təvəllüdlü Şamo Salmanoğlu Mehdiyev Quba rayonu Qırız Dəhnə kəndində dağlıq ərazidən paraşütlə uçuş zamanı idarəetməni itirərək yerə çırpılıb. Uzun müddət həvəskar şəkildə skydive idman növü ilə məşğul olan Şamo Mehdiyev tanınmış stomatoloq olub. Qeyd edək ki, Şamo Mehdiyev sağ baldırın hər iki sümüyünün açıq qəlpəli sınığı nəticəsində yaranan travmatik şokdan ölüb. Faktla bağlı Quba rayon prokurorluğunda araşdırma aparılır.